Bugün Dövlət İmtahan Mərkəzi tərəfindən 9 illik orta təhsil səviyyəsi üzrə növbəti imtahan keçirilib. İmtahana ümumilikdə 15 şəhər və rayonda təşkil olunub. Gəncədə də başlayan imtahanlar 3 binada təşkil olunub. 853 nəfərin iştirakı üçün nəzərdə tutulan imtahanda sənədini düzgün təqdim etməyən 2 nəfər imtahana buraxılmayıb. Mayın 15-dən etibarən Dövlət İmtahan Mərkəzində imtahan protokollarının və cavab vərəqələrinin emalına başlanılacaq. İmtahanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması uzun müddət tələb etdiyindən nəticələrin yaxın 3 həftə ərzində elan olunması nəzərdə tutulur. Bugün Gəncə şəhərində bir sayılı tam orta məktəbdə imtahan proses gedir. İmtahanda 292 nəfər şagird iştirak etməyə nəzərdə tutulurdu. Onlardan 26 nəfər iştirak etmir, 4 imtihan rəhbəri hal-hazırda iştirak edir və 26 nəfər nəzarətçi imtihan prosesinə qoşulmuşdur. İmtihan 3 saat müddətində davam etməlidir, heç bir negativ hallara yol verilmədi.